Salam, ay Fariz bəy. Nə var, nə yox qardaş oğlu? Keyfin, əhvalın yaxşısanmı inşallah? Bu paylaşdığını oxudum. Bu Rusiyada bu Aşıqlar konsertindən bağlı. Onunla maraqlandım ki, görüm bunun qayda qanunu necədir, işlər necə tənzimlənir. Açıqlamasını xahiş edirəm, mümkündürsə verin. Bəlkə məsləhət olsa biz də iştirak edək. Her insanın biz dünyada keder olursak kalanlara salam olsun. Der ki dünya işim bitiren göy, izlerimi itiren göy. Beni bir de yetiren göy, ben dünyada olmayan da. Keçer gerineler eller, yine mensiz açar güller. Alar beni bizim eller, ben dünyada olmayan da. Çağır gelsin o gelini, versin elime elini, hicran eğmesin belini, ben dünyada olmayan da. Döner bir gün kervan beri, bize yeter hak gemri. Kimler yad eder demri, dostlar yad eder demri, ben dünyada olmayan da. Dünyada var olun, sağ olun. Çok sağ olun Aşık Demir.